4 günlük iş həftəsi sınaqdan keçirilib. Almaniyada 6 ay davam edən təcrübədə 45 şirkət iştirak edib. İşçilərin əmək saatı azaldılsa da tam maaş aldıqları bildirilib. 4 günlük iş qrafikinin faydaları tək işçilər deyil, həm də işə götürənlər nəzərə alınıb. Onların 70% bu qrafikli işçilərin işə götürülməsini asanlaşdığını deyib. Təxminən onlarla şirkət ətraflı maliyyə məlumatlarını təqdim edərək gəlir və qazanç səviyyəsinin sabit qaldığını qeyd edib. Alman alimləri layihə çərçivəsində işçilərin stres hormonu olan kortizolun səviyyəsini də ölçüb. Nəticədə müəyyən olub ki, şirkət işçiləri həftədə orta hesabla 38 dəqiqə daha çox yatıb və onların fiziki aktivliyi nəzərə çarpacaq dərəcədə artıb.